Sentyabrın 15-dən 22-sinə dək Ukraynanın Lvov şəhərində sayca 28-ci ağırlıq qaldırma idman növü üzrə ustad idmançılar arasında dünya çempionatı keçirildi. 48 ölkənin kişi və qadınlardan ibarət komandalarının qatıldığı turnirdə Azərbaycan milli komandası 13 idmançı ilə təmsil olunub ki, onlar arasında gəncə idmançısı Zəfər Tağıyev də olub. Dünya çempionatında milli komandanın tərkibində mən də iştirak edirdim. 77 kg çəki dərəcəsində M1 qrupunda 35-40 yaşlı idmançılar arasında. Mən 144 kg çəkilində qaldırandan sonra yəni dünya çempionatına layiq görüldüm. 35-39 yaşlı idmançılar arasında çıxış edən Tağıyev ümumi hesabda 378 xal toplayaraq öz yaş qrupunun mütləq qalibi olub. O, həmçinin dünya çempionatının kuboku ilə də təltif olunub. Yarışda iştirak edən bütün rəqiblərimə 35-40 yaşlı idmançılar arasında bütün rəqiblərimə qalib gələrək Sinclair xali ilə 378 bal toplayıb bütün yarışın qalibi oldum, yəni həmin yaş qrupunda. Beynəlxalq Ağır Atletika Federasiyasının qaydalarına əsasən, dünya çempionatında atletlər birdən və təkanla qaldırma hərəkətlərində öz güclərini sınayıblar. Təmsilçimiz Zəfər Tağıyev 77 kg-da Yunanistan, Qazaxıstan və Venezuela idmançılarından fərqli olaraq daha ağır çəkinin öhdəsindən gələrək çempionatın qızıl medalına sahib olub. Onu da qeyd edək ki, Tağıyev Lənkəranda keçirilən ağır atletika üzrə Avropa çempionatında da qalib olmuşdu. Vüqar Qarayev, Elçin Süleymanov, TTV Gəncə.